gərginliyi artırmaqla getdiksə, daha çox artıracaq ki, yəni həm də beynəlxalq aləmə göstərsin ki, burada daimi gərginlik var və həm də beynəlxalq aləmdən bir mandat ala bilsin ki, növbəti 5 ildən sonra da, yəni o demək Cənubi Qafqazda qala bilsin, Rusiyanın Cənubi Qafqazda qalmasının tarixən əsas səbəbi burada yaratdığı, süni yaratdığı münaqişələr olubdur və bu gün də münaqişələri davam etdirməyə çalışır. O da məqsəd və bizim də Rusiya orada olduğu müddətdə bizim çox ciddi, necə ki orada Rus qüvvələri yerləşibdir, ciddi hər hansı bir antiterror bəzən deyirlər əməliyyat aparmaq və bu qeyri-mümkündür. Çünki bunun daha böyük fəsadları ola bilər. Və son günlər biz bildik ki, məlumatımız oldu ki, sərhəddə atışma oldu və şəhidlərimiz oldu istəmədiyimiz halda. Zaxarova, deməli, Xarici İşlər, Rusiyanın Xarici İşlər Nazirinin sözçüsü Mariya Zaxarova belə bir məlumat verdi ki, bütün məsuliyyət düşür, deməli, Avropa missiyasının üzərinə, deməli, Ermənistanda yerləşən missiyanın üzərinə. Çünki indi onun sözlərindən elə çıxır ki, buradakı sülh məramlı, deməli, qüvvələr bu prosesi tənzimləyə bilirlər, onlar tənzimləyə bilmirlər. Ümumiyyətlə, bu aktivlik son vaxtlar Ermənistan bu aktivliyi nədən yaranıbdır? Ermənistan aktivlik... Çünki ən azından masa ətrafında müəyyən danışıqlar gedir, müəyyən razılaşmalar əldə olunub və yenidən bu cür, o, necə deyirlər, aktivliyin artması, atışmaların olması nəyə dəlalət edir? İndi səngər qazırlar, yaxınlaşırlar, nəyə hazırlaşırlar? 44 günlük müharibədən sonra bu müddət ərzində Ermənistan bir xeyli, demək olar ki, vaxt tuta bildi və bu müddətdə demək olar ki, daha çox o deyək ki, öz xüsusiyyətlərinə uyğun olaraq olmayanları deyək ki, bugün barbar bağırırlar ki, əslində Xankəndində blokadiya alınıbdır orada, bir deyək ki, azlıq yaşanır və dividend götürürlər və dəstək qazanırlar daha çox. O yalan demək məlumatlarla, yalan informasiyalarla son dövrdə Fransanın dəstəyi artıb daha çox əvvəl də dəstəkləyirdi, indi artıq daha çox dəstəkləməyə başlayıblar və həm də demək olar ki, Ermənistanda biraz da gərginlik onunla həvəslənibdilər ki, bu sülh müqaviləsinin orada olan, daxildə olan demək olar ki, bu Rusiyanın 5-ci kolonu Paşinyanın açıqlamalarından sonra, Paşinyan demək olar ki, Qərbin, Amerikanın şərtləri oldu ki, birbaşa Paşinyan da bunu səsləndirdi ki, yaxın vaxtlarda Rusiya, mən açıqlamıram hansı səbəbdən, amma bir də görəcək ki, Qafqazdan çıxıbdır. Bu, həm Rusiyada qıcıq yarandı, həm də digər tərəfdən, dediyim kimi, bugünkü gündə Rusiyanın Cənubi Qafqazdan çıxmasını istəyən qüvvələr də var. Cənubi Qafqazda maraqlı olan digər qüvvələr də var. Fransa, deyək ki, Ermənistan vasitəsilə qalmağa çalışır. Rusiya gərginliyi daha çox artırmaqla çalışır və həm də Türkiyənin bir, demək olar ki, Cənubi Qafqazda daha çox möhkəmlənməsi üçün çabaları var və bunun fonunda müəyyən qədər 44 günlük müharibədən sonra Ermənistan demək olar ki, müəyyən dəstək qazanıb və bugün bildiyimiz kimi milyonlarla dəyərində Hindistanla yəni hərbi müqavilə bağlanması, silah alması ilə bağlı informasiyalar, hətta İran üzərindən Ermənistana demək silah daşınması ilə bağlı informasiyalar yayıldı və biraz da bu demək olar ki, Ermənistanı daha çox yəni bu təxribatlara, müharibə hazırlığına və sövq edir. Yəni artıq bu gün dünyada baş verən qlobal proseslər fonunda bütün dövlətlər həm vaxt tutmağa çalışırlar, həm də mövqeylərini gücləndirməyə çalışırlar. Hətta dünən bir informasiya oxudum və Qazaxıstanın müdafiə naziri də bir mesaj verib orada ki, biz hər zaman hər şeyə hazır olmalıyıq. Yəni, dünyada bölgədən qlobal proseslərin fonunda, bugün həm Qafqazda, həm Ukrayna-Rusiya arasında gedən müharibələrin fonunda, bildiyimiz ki, bunlar da uzandıqca danışıqlarda və ya qeyd elədiniz ki, sülh danışıqları gedir, müəyyən razılaşmalar əldə olunur. Bu dildə deyilsə də, əslində, heç bir tərəf nə Ermənistan məğlub ölkə kimi Azərbaycanın şərtləri ilə razılaşmaq istəmir, dildə desə də biz ərazi bütövlüyünü tanıdığını Paşinyan dilə gətirsə də, heç Azərbaycan da bu gün demək olar ki, Ermənistanın qoyduğu şərtlərinə sülh müqaviləsi imzalanmaq istəmir. Bugün Hikmət Hacıyev
açıqlamasında göstərdi ki, demək olar ki, mən bura gəlməmişdən əvvəl oxudum ki, yəni Ermənistan bütün törətdiklərinə görə, bu vandalizmə görə üzr istəməlidir ki, biz sülh müqaviləsi imzalayaq və təbii ki, Ermənistanda mən inanmıram ki, bu dönəmdə o üzr istəyəcək və elədiklərin bir də etiraf edəcək ki, bu cür dağıntılar və fəlakətlər törədiblər, soyqırım törədiblər. Həm də bu gün Ermənistan daha çox Fransaya arxalanır. Bu gün Fransa daha çox fətva verir. Eyni zamanda İranın mövqeyi ilə Ermənistanın mövqeyi üst-üstə düşür və bu təbii ki, bu dövlətlər neçə ki var, maraqlar var. Hələ ki Ukrayna-Rusiya müharibəsi də bitməyibdi. Bu proses davam edəcək, gərginlik davam edəcək və Rusiya-Ukrayna müharibəsinin də bitməsi bir neçə gün əvvəl səhv etmirəmsə Britaniyanın xarici işlər müdafiə naziri, keçmiş müdafiə nazirinin açıqlaması var idi ki, və bizdə olan məlumata görə və baş verənləri analiz edirik ki, hətta 24-25-ci illərdə də Rusiya-Ukrayna müharibəsi davam edəcək və informasiya davası gedir, orada göstərilir ki, Ukrayna müəyyən qədər ilərləyişlər var cəhbədə, amma yəni Britaniyanın keçmiş müdafiə naziri və bir o qədər də əşrizumun effekt vermədiyi haqqında bir məlumat yaymışdı. Ona görə də gərginlik olacaq, gərginlik artacaq. Bugün dünyanın siyasi mənzərəsi, mən deyərdim, 3-cü dünya müharibəsi gedir və dünyanın siyasi mənzərəsi dəyişir, xəritə dəyişir və bu dönəmdə də bütün dövlətlər istəyirlər ki, qalib çıxsınlar və ərazi itkisi olmasın, əksinə daha çox ərazi qazanmış olsunlar. Və bu mənzərənin içərisində Azərbaycanın o gələcək addımlarını nə də görürsünüz? Azərbaycanın gələcək addımları bəzən biz də bu çətin dönəmdə müəyyən müsbət manevrlər xarici siyasətdə olur Azərbaycan hakimiyyətinin, amma Azərbaycan hakimiyyəti həm də bununla bərabər, yəni bizim üzərimizə gələn o deyək ki, beynəlxalq güclərin bütün iradlarını, bəhanələrini kəsmək üçün həm də paralel daxildə müəyyən islahatlar aparmalıdır. Çox təəssüflər olsun ki, daxildə köklü islahatlar aparılmır. Bəzən görüntü üçün islahatlara adı altında hansısa işlər görülür. Siyasi məhbus məsələsi birbaşa kökündən həll olunmalıdır. Demək olar ki, seçkilər məsələsində artıq referenduma məndə olan məlumata görə getməyi düşünürlər, ancaq hansı formada. Adətən bunlar referenduma gedəndə özlərinin hakimiyyətlərini daha da möhkəmləndirmək, öz hakimiyyətlərinin ömrünü uzatmaq üçün addımlar atıblar, konstitusiya dəyişikliyi eləyiblər. Amma ümid edək ki, konstitusiya dəyişikliyinə getməlidirlər. Siyasi partiyaların demək rolunu cəmiyyətdə artırmalıdırlar, vətəndaş cəmiyyətinin rolunu artırmalıdırlar, jurnalistikanın rolunu artırmalıdırlar və təəssüflər olsun ki, bu günə qədər həmi bildiyimiz kimi Azərbaycanda siyasi partiyaların da vəziyyəti bərbaddır, vətəndaş cəmiyyətinin də vəziyyəti bərbaddır, eyni zamanda jurnalistikadan da söhbət gedə bilməz. Çünki ən azından bir tam olmasa da müəyyən qədər həm jurnalistikaya, həm demək qeyri-hökumət təşkilatlarına müəyyən sərbəstlik verilməlidir ki, onlar da cəmiyyətdən müəyyən qədər hakimiyyətin bir parçası olsunlar və jurnalistikada hakimiyyətin demək olar ki, güzgüsü olmalıdır. Təəssüflər olsun ki, bunlar güzgüdə özlərini əyri görəndə güzgünə qırırlar və bu gün anormal bir vəziyyət yaradıblar ki, müstəqil media məsələsindən söhbət gedə bilməz və müəyyən şərtlər qoyurlar və yaxud da müstəqil adına hansısa bir qırmızı cizgi yaradırlar. O cizgini yaradanları belə həbsə atırlar və bu da ölkənin gələcək inkişafına maneələr törədir. Bunların hamısı aradan qaldırılmalıdır. İlk növbədə də mən qeyd elədiyim kimi artıq uzun illərdir. Digər ölkələrdən fərqli olaraq Azərbaycanda siyasi məhbus məsələsi var və bu da heç vaxt bitmir. Və Azərbaycan hakimiyyəti də çalışır ki, bu siyasi məhbus məsələsindən həm də Avropanın beynəlxalq təşkilatlarından bir, deyək ki, siyasi alver kimi istifadə edirlər və bunu da Avropanın demək olar ki, müəyyən qurumları, beynəlxalq təşkilatları çox gözəl bilirlər və təəssüflər olsun ki, onlar da bu oyuna gedirlər bir çox hallarda, bu siyasi alver məsələsində gedirlər və dediyim kimi, bu demokratik seçkidən başlamalıdır.
əvvəlcə Azərbaycan göstərməlidir ki, ən azından bir dəfə parlament seçkilərində qarşıdan gəlir, ən azından proporsional seçki sisteminə keçməlidirlər ki, orada həqiqətən də ən azından müxalifət partiyalarının rolu olsun, cəmiyyətin sözçülərinin orada parlamentdə təmsilçiliyi olsun. Əgər bunları edə bilməyəcəksə, həmişə biz demək olar ki, müəyyən təzyiqlərlə üzləşəcəyik. Düzdür, mən onu da qəbul edirəm ki, bugün həm Rusiyanın 5-ci kolonu, həm İranın xüsusi xidmət orqanları burada Azərbaycanda kifayət qədər kök atıblar və müəyyən dövlət maraqları var. Amma Azərbaycanın da öz dövlət marağını qoruması üçün ən azından daxildə 44 günlük müharibənin udmasında daha ağız dolusu deyirlər ki, milli həmrəylik böyük rol oynadı və 44 günlük müharibədə qalibiyyətdən sonra bizim ümidimiz daha çoxdur ki, hökumət bunları gördükdən sonra indiki hakimiyyət müsbət mənada addımlar atacaq. Çox təəssüf ki, artıq qazilərimizi belə narazı salırlar. Sanki hansısa daxildə bir əl işləyir. Məsələn, daxildə bu sadə insanların işi deyil. Keçən də efirlərin birində sizin bir misal gətirdiniz. Demək, Amerika Birləşmiş Ştatlarının keçmiş xüsusi xidmət orqanlarının rəhbərindən ki, o sonradan öz yazısında adını unutmuşam, necə ki, sadalayırdı ki, biz getdikdən sonra müəyyən ölkələrdə milli mənəvi dəyərləri götürəcəyik. O çox ciddi məsələdir. İrman bəy, o çox ciddi məsələdir və çox təəssüf eləyirəm ki, bizim siyasətçilərin bir çoxu ümumiyyətlə o mövzuya toxunmurlar. Çünki burada Amerika Birləşmiş Ştatlarının, Qərbin maraqları, o necə deyirlər, önə çəkilir və biz bunu müxtəlif adlar altında, yəni işlədirik. Deyirik ki, məsələn, FETÖ adında deyirik, sonra Soros adında deyirik. Hər bir halda bu necə deyirlər, böyük güclərin bir böyük projesidir. Təkcə Azərbaycanda deyil bu. Bu həm də deməli Orta Asiya, ümumiyyətlə SSR-nin o keçmiş respublikaların hamısında, hər birində bu mexanizm işləyib. Özə bu gün deyil, 30 il müddətində də işləyir. Və biz hər dəfə özümüz özümüzə sual veririk ki, axı necə olur ki, tərtər hadisələr baş verir? Necə olur ki, məsələn, bizim millətə qarşı bu cür amansızcasına bir münasibət var. Vətəndaş sevgisi yoxdur bu ölkədə. Mən görmürəm onu. Bilməm, indi siz görürsünüz, qarşılaşırsınız. Amma mən hər bir halda görmürəm bunu. Vətəndaşa bir məmurun hörməti, ona sayğı ilə yanaşmağı, bunun heç bir zaman şahidi olmuruq. Çünki bizə necə deyirlər, onlarla şikayətçi gəlir və digər kanallara da onlarla şikayətçi gedir. Deməli, vətəndaş burada əsas insan amili deyil. Ümumiyyətlə, Azərbaycan dövlətində insan resurslarına nə cür istifadə olunmalıdır, onu heç bir kəsə öyrətməyiblər və onlara yanaşma tərzini öyrətməyiblər. Və bu da bir yerdən qaynaqlanır. Və hər dəfə mən bizim siyasətçilərə sual verirəm ki, bunun kökündə nə dayanır? İstəyirəm onun kökünü açsınlar, amma açmaqda heç də maraqlı deyillər. Sanki Amerikanın adını çəkəndə, Qərbin adını çəkəndə çox ciddi, çox necə deyək, toxunulmaz bir minalar yerləşdirilmiş bir əraziyə buraxırlar kimlər isə və orada heç kəs özünü görməyə çalışmır. Əgər belə bir təhlükə varsa həqiqətən Azərbaycan üçün, biz bunun üzərinə getməliyik. Bəli, çox. Yəni, əgər biz Rusiyanın adını çəkiriksə 5-ci kolon olaraq və yaxud da Ermənistanla düşmən mövqeyində isə, yəni hələ də müharibə bitməyibdir, ermənilər öz düşmənçilik siyasətlərini bu gün də yürüdürlər. Yəni, biz bütün bunları bilirik, bu açıqdır, amma görünməyən tərəflər də var. Hansı ki, o məsələləri siyasətçilər qabartmalıdırlar, onun üzərinə getməlidirlər ki, ümumiyyətlə, bu hardan qaynaqlanır? Adı bizimdir, soyadı bizimdir, kökünə getsən bizimdir. Amma əslində bizə xidmət eləmir. Azərbaycan xalqına bizdən deyil. Azərbaycan xalqına xidmət eləmir. Müəyyən dünya güclərinə xidmət eləyirlər. Və bunlar Azərbaycanın dövlətçiliyini sual altına qoyurlar, təməlinə zərbələr endirirlər. Azdır mı? Xeyr, az deyil. Çoxdular mı? Çoxdular. Yayılıblar mı? Yayılıblar. Özə ən yüksək vəzifələrdə oturublar bu adamlar. Biz deyirik, Rusiya 5-ci kolondur, amma bunlar da 5-ci kolondur. Və bu günləri deyəndə ki, Ramiz Mehdiyev getdi, ardınca da Rusiyanın adamları gedəcək, çox gülünc bir mənzərə ilə qarşılaşdıq. Heç kəs yerindən tərpənmədi. Deyil mi? Bir Ramiz Mehdiyev, o da bugün oturubdur, hələ də onun adamları var ki, müəyyən yerlərdə. Onların o necə deyərlər, təsir gücü hələ də yerindədir. Amma bu Azərbaycan üçün təhlükədirmi? Təhlükədir.
Və biz bu təhlükəni, deyir, əvvəlcə xəstəliyin diaqnozunu vermək lazımdır, düzgün vermək lazımdır. Ondan sonra müalicə etməyə başlamaq lazımdır. Biz nə ilə qarşı-qarşıyayıq?